Bakı Şəhər İcra Hakimiyyəti Bakı ərazisində küçə və prospektlərə baxan binalarda mənzillərin eyvanından paltar asmağı və qurutmağı qadağan edib. Hazırda bu iş üzrə rayon icra hakimiyyətlərinə tapşırıq verilib. Mənzil sahiblərindən tələb olunur ki, küçə və prospektlərə baxan eyvanlardan paltar asılmasın. Məlumatda həmçinin bildirilir ki, bu qadağa Bakının bütün rayonlarına şamil olacaq. Hazırda mənzil istismar idarələri və mənzil təsərrüfat birliyi işçiləri binalarda bu işlə bağlı reyd keçirirlər. Sakinlərdən tələb olunur ki, iki eyvanlı evə sahib olanlar paltarlarını küçəyə yox, həyətə baxan eyvandan asınlar. Həyətlərə baxan eyvan olmayanların isə eyvanda qurduzu asılqanlardan istifadə etməsi tələb olunur. Xatırladaq ki, bu ilin iyun ayında Nərimanov rayon icra hakimiyyətinin başçısı Abdin Fərzəliyevin rayon sakinlərindən balkonlardan paltarların qurdulması üçün çəkdikləri zivələri yığışdırmağı tələb etmiş və bu cəmiyyətdə birmənalı qarşılanmamışdı. Qeyd edək ki, balkona paltar asma qadağası ilk dəfə bir neçə il əvvəl Naxçıvanda tətbiq olunub. Daha sonra isə bir neçə ay Sumqayıt şəhərində bu cür qadağalar tətbiq edilib. İndi isə Bakıda bu cür qadağanın qoyulmasına başlanıb. Bu qərar Bakı Şəhər İcra Başçısı vəzifəsini müvəqqəti yerinə yetirən Eldar Əzizova məxsusdur. Eldar Əzizov Gəncə Şəhər İcra Başçısı vəzifəsinə gələndə də ilk qərarlarından biri binaların prospektlərə baxan mənzillərindən zivələrin yığışılması olmuşdu. Eyni qərarı Sumqayıt icra başçısı olanda da sözgedən şəhərdə tətbiq etmişdi. Xarici ölkələrdə xüsusən Avropa şəhərlərində, eləcə də Amerikada eyvanlardan paltar sərmək ənənəsi yoxdur. İnsanların evlərində qurutma maşını olur və onlar paltar sərməyə xüsusi vaxt yer sərf etmirlər. Bundan başqa, xarici ölkələrdə camaşırxana ənənəsi geniş yayılıb. Evində paltar yuyan və paltar qurutan maşına yer vermək, eləcə də bu işlərə su elektrik xərci ödəmək istəməyənlər kilo ilə paltar yuyulan camaşırxanaların xidmətindən istifadə edirlər.